Fussilət müfəssəl izah edilmiş surəsi. Mərhəmətli və rəhimli Allahın adı ilə. Ha Mim. Bu mərhəmətli və rəhimli Allah tərəfindən nazil edilmiş ayələri Qur'an olaraq ərəbcə müfəssəl izah edilmiş, anlaya bilən cəmaat üçün nəzərdə tutulmuş bir kitabdır. O, həm müjdə verən, həm də xəbərdar edəndir. Lakin onların çoxu üz çevirib söz eşitməzlər. Onlar deyirlər, sənin bizi dəvət etdiyinə qarşı qəlbimiz qapalıdır. Qulaqlarımızda tıxac vardır. Bizimlə sənin arana pərdə çəkilmişdir. Sən işində ol, biz də öz işimizdə olacağıq. De ki, mən də sizin kimi bir insanam. Mənə vəhy olunur ki, sizin məbudunuz tək olan ilahdır. Ona tərəf doğru yol tutun və ondan bağışlanmağınızı diləyin. Vay müşriklərin halına, o kəslərin ki, zəkat vermir və axirəti inkar edirlər. İman gətirib yaxşı əməl işləyənləri tükənməz nemətlər gözləyir. De ki, doğrudanmı siz yeri iki gündə yaradana küfr edir və bütləri ona tay tutursunuz? Axı o, aləmlərin Rəbbidir. O, yerin üstündə möhkəm duran dağlar yerləşdirdi. Onu bərəkətli etdi və ruzi istəyənlər üçün orada yer əhlinin ruzisini tam 4 gündə yerbəyer etdi. Sonra o, tüstü halında olan göyə tərəf yönəlib, ona və yerə könüllü surətdə və ya məcburi olaraq gəlin əmrimə boyun əyin, dedi. Onlar könüllü olaraq gəldik, dedilər. O, 2 gündə onları 7 göy kimi yaratdı və hər göyə onun özünə məxsus vəzifə tapşırdı. Biz dünya səmasını qəndillərlə bəzədik və mühafizəmizə götürdük. Bu, qüdrətli və bilən Allahın əzəli hökmüdür. Əgər üz döndərsələr, de ki, mən sizi də Ad və Samudu saran ildırıma bənzər bir ildırımın sarsıda biləcəyindən xəbərdar edirəm. Onlara önlərindən və arxalarından yalnız Allaha ibadət edin deyə əmr edən elçilər gəlmişdi. Onlar isə, əgər Rəbbimiz istəsəydi, mələklər endirərdi. Biz sizinlə göndərilənlərə inanmırıq, demişdilər. Ad xalqına gəlincə, onlar yer üzündə haqsızcasına təkəbbür göstərib, bizdən daha qüvvətli kim ola bilər, dedilər. Məyər onları yaradan Allahın onlardan daha qüvvətli olduğunu görmürdülərmi? Onlar ayələrimizi sadəcə inkar edirdilər. Biz onlara dünya həyatında rüsvayçılıq əzabını daddırmaq üçün uğursuz günlərdə üstlərinə çox soyuq bir külək göndərdik. Axirət əzabı isə daha rüsvay edicidir. Onlara kömək də edilməz. Səmud xalqına gəldikdə isə biz onlara doğru yol göstərdik. Onlar isə körlüğü doğru yoldan üstün tutdular və onları qazandıqları günahlar üzündən alçaldıcı əzab ildırımı yaxaladı. İman gətirib Allahdan qorxanları isə xilas etdik. Allaha yağı kəsilənlər cəhənnəmə sürüklənib toplanılacaqları günə qədər bir yerdə saxlanılacaqlar. Nəhayət onlar oraya gəldikləri zaman qulaqları, gözləri və dəriləri etdikləri əməllər barəsində onların əleyhinə şahidlik edəcəkdir. Onlar öz dərilərinə
nə üçün əleyhimizə şahidlik edirsiniz deyəcəklər. Dəriləri deyəcək, hər şeyi danışdıran Allah bizi danışdırdı. Sizi ilk dəfə O yaratmışdır və siz axırda O'na qaytarılacaqsınız. Siz qulaqlarınızın, gözlərinizin və dərilərinizin əleyhinizə şahid olmasından çəkinib gizlənmirdiniz. Əksinə, elə zənn edirsiniz ki, Allah sizin etdiyiniz əməllərin çoxunu bilmir. Sizin öz Rəbbiniz barəsində bu zənniniz sizi məhv etdi və siz ziyan çəkənlərdən oldunuz. Əzaba dözsələr də onların yeri oddur. Onlar mərhəmət diləsələr də onlara mərhəmət göstərilməz. Biz onlara fasik yoldaşlar qoşduq və bu dostlar onlara öndəkilərini və arxadakılarını gözəl göstərdilər. Dünyanı sevdirib, axirəti unutdurdular. Onlardan əvvəl gəlib getmiş cinlərdən və insanlardan olan ümmətlər barəsindəki söz onlar barəsində də gerçək oldu. Həqiqətən də onlar ziyana uğradılar. Kafirlər, bu Qurana qulaq asmayın, oxunarkən hayküy salın, bəlkə qalib gələsiniz, dedilər. Biz kafirlərə mütləq şiddətli bir əzab dadıracaq və onları etdikləri əməllərin ən pisi ilə cəzalandıracaq. Budur Allahın düşmənlərinin cəzası, od. Ayələrimizi inkar etmələri üzündən orada onları cəza yeri kimi əbədi yurt gözləyir. Kafirlər deyəcəklər, ey Rəbbimiz, cinlərdən və insanlardan bizi toğlayıb yoldan çıxardanları bizə göstər ki, biz onları tapdağımız altına salıb yerlə yeksan edək. Həqiqətən də Rəbbimiz Allahdır deyib, sonra düz yol tutan kəslərə mələklər nazil olub deyirlər. Qorxmayın və kədərlənməyin. Sizə vəd olunan cənnətlə sevinin. Biz dünya həyatında da, axirətdə də sizin dostlarınızıq. Orada sizin üçün nəfsinizin çəkə biləcəyi hər şey hazırlanmışdır. Orada istədiyiniz hər şey vardır. Bağışlayan və rəhimli Allah tərəfindən verilən ziyafət kimi. İnsanları Allaha tərəf çağıran, yaxşı iş görən və həqiqətən mən müsəlmanlardanam deyən kəsdən daha gözəl söz deyən kim ola bilər? Yaxşılıqla pislik eyni ola bilməz. Sən pisliyi yaxşılıqla dəf et. O zaman səninlə ədavət aparan kimsə sanki yaxın bir dost olar. Bu isə ancaq səbr edənlərə verilir və ancaq böyük qismət sahiblərinə nəsib olur. Əgər sənə şeytandan bir vəsvəsə gəlsə, Allaha sığın. Çünki O eşidəndir, biləndir. Gecə və gündüz, günəş və ay Onun dəlillərindəndir. Əgər siz ona ibadət edirsinizsə, onda günəşə və aya səcdə etməyin. Onları yaradan Allaha səcdə edin. Əgər onlar təkəbbür göstərsələr bilsinlər ki, sənin Rəbbinin yanında olanlar gecə-gündüz usanmadan onun şəninə təriflər deyirlər. Yer üzünü qupquru görməyin də onun dəlillərindəndir. Biz yerin üzərinə su endirdikdə, o hərəkətə gəlib qabarır. Şübhəsiz ki, onu dirildən, ölüləri də hökmən dirildəcəkdir. Həqiqətən o, hər şeyə qadirdir. Sözsüz ki, ayələrimizdən üz döndərənlər bizdən gizli qalmazlar. Onda deyin görək, O da atılan kimsə yaxşıdır, yoxsa qiyamət gününə əmin-amanlıq içində gələn kimsə? İstədiyinizi edin. Həqiqətən o,
nə etdiklərinizi görür. Şübhə yox ki, zikr onlara gəldiyi zaman onu yalan sayanlar cəzalandırılacaqlar. Həqiqətən bu, əzəmətli bir kitabdır. Nə önündən, nə də arxasından batil ona girişə bilməz. O, müdrik, tərifə layiq Allah tərəfindən nazil edilmişdir. Sənə ancaq səndən əvvəlki elçilərə deyilənlər deyilir. Həqiqətən sənin Rəbbin bağışlayandır. Ağrılı-acılı cəza verəndir. Əgər biz onu yad bir dildə Qur'an etsəydik, onlar deyərdilər. Nə üçün onun ayələri müfəssəl izah edilməmişdir? Yad dil və ərəb peyğəmbər? De ki, o iman gətirənlərə doğru yol göstəricisi və şəfadır. İman gətirməyənlərin isə qulaqlarında tıxac vardır. Onlar ona qarşı kordular. Onlar sanki uzaq bir yerdən çağırılırlar. Biz Musaya da kitab verdik. Lakin onun barəsində ixtilaf düşdü. Əgər sənin Rəbbinin öncə buyurduğu söz olmasaydı, onların arasında hökm verilmiş olardı. Həqiqətən kafirlər onun barəsində anlaşılmaz bir şübhə içindədilər. Kim yaxşı iş görsə, xeyri özünə, kim də pislik etsə, zərəri özünə olar. Sənin Rəbbin qullara zülm edən deyildir. O saat haqqında bilgi yalnız ona məxsusdur. Onun xəbəri olmadan heç bir meyvə toxumundan cücərib çıxmaz, heç bir dişi hamilə olmaz və bətnindəkini yerə qoymaz. O gün Allah onları çağırıb, şəriklərim hardadır deyəcəkdir. Onlar da, biz sənə bildirdik ki, aramızda heç bir şahid yoxdur deyəcəklər. Əvvəllər tapındıqları bütlər onları qoyub gedəcək və onlar özləri üçün bir qurtuluş yeri olmadığını yəqin edəcəklər. İnsan özünə xeyir diləməkdən usanmaz, lakin ona bir pislik dəysə, məyus olub ümidini itirər. Başına gələn bəladan sonra özümüzdən ona bir mərhəmət daddırsaq, mütləq deyər, bu mənim haqqımdır və mən o saadın gələcəyini güman etmirəm. Rəbbimə qaytarılsam belə, onun yanında mənim üçün ən gözəl nemət hazırlanır. Biz kafirlərə nə etdiklərini mütləq xəbər verəcək və onlara hökmən ağır bir əzab daddıracaq. İnsana nemət verdiyimiz zaman üz çevirib haqdan uzaq durar. Ona bir pislik toxunduqda isə uzun-uzadı yalvarıb yaxarar. De ki, bir deyin görək, əgər Qur'an Allah tərəfindəndirsə, sonra da siz onu inkar edirsinizsə, bunu necə başa düşmək olar? Elə isə haqdan uzaq bir ayrılıq içində olan kəsdən daha çox azmış kim ola bilər? Qur'anın haqq olduğu onlara aydın olana qədər biz dəlillərimizi onlara həm kainatda, həm də onların özlərində mütləq göstərəcəyik. Məyər Rəbbinin hər şeyə şahid olması kifayət deyil? Doğrudan da onlar öz Rəbbi ilə qarşılaşacaqlarına şübhə edirlər. Həqiqətən o, hər şeyi əhatə edir.